Axşamınız xeyir, xoş gördük sizləri. Biz də sizi xoş gördük Vaqif bəy. Qeyd elədiyimiz kimi ötən gün hər kəsin diqqəti Soçidə idi. Belə desək, yəqin ki, yanılmarıq. Və önəmli açıqlamalar verildi. Biz bəyanatın müəyyən hissələrindən danışdıq. Nəzər yetirsək, əgər görüşün Azərbaycan üçün ümumilikdə müsbət keçdiyini deyə bilərik və mütəxəssislər, ekspertlər bu qənaətdədirlər. Sizin fikirləriniz də bizim üçün maraqlıdır. Necə fikirləşirsiniz? Dağlıq Qarabağa dair münaqişə, status ifadələri işlədilmədi. Bu bəyanatda eyni zamanda Minsk qrupuna da heç bir yer verilmədi. Bütün bunlar nəyin göstəricisidir? Yox, əslində dağlıqçası bir cümlədə keçir, amma bu müharibə dövrünə aid olan Bəli. Cümlədir. Belə bizi əsas narahat edənlərdən biri də bu Dağlıq Qarabağın adının hər halda çəkilməsidir. Biz halbuki Dağlıq Qarabağın müharibənin bitdiyinin artıq bu bölgənin belə Dağlıq Qarabağ bölgəsinin bizim fikrimizə təbii dövlətin mövqeyi də ondan ibarət ki, bu artıq bölgə siyasi bir məhfum olaraq artıq ortadan qalxmalıdır. Amma hər vəsilə görünür, bəlkə də Ermənistanı təkid eləyə başqa bu ifadəni oraya salıblar. Amma ümumilikdə bəli, ümumilikdə bizim üçün mənfi çox az var. Bu da əsas yenilikdən ondan ibarətdir ki, ilk dəfə Azərbaycanla Ermənistan arasında iki tərəfli şəkildə, yəni sərhədlərin müəyyənləşməsi ilə bağlı iki tərəfli komissiyanın, artıq üç tərəfli də deyil, məhz iki tərəfli komissiyanın özü, Rusiya özü üçün orada bir mötərizə də açıb, tərəflərin Rusiyaya məsləhət üçün müraciət əsasında, yəni bir növ üçüncü tərəf kimi, yəni mötərizə tərəfi kimi orayı yeni daxil olur. Amma hər halda yeniliklərdən biri də budur. Mənada bəli, doğru dediniz, orada statusla bağlı və ya Minsk qrupu ilə bağlı və ya dalga münaqişənin həllinin və başqa platformalarda elə məhz Minsk qrupunda o çərçivədə həll olunması ilə bağlı hər hansı müddəaya rast gəlinmir. Azərbaycanda bu da təkid etdiyi məsələlərdən biridir. Bu mənada o cəhətdən müsbət dilləndirmək mümkündür. Vaqif bəy, siz də qeyd elədiniz bu xüsusən də iki tərəfli komissiyanın yaranması ilə bağlı qeyd etdiyimiz kimi bəyanatda yer alan bir məsələdir. Bu iki tərəfli komissiya ilə bağlı sərhədlərin müəyyən edilməsi üçün nəzərdə tutulur. Bir məsələni dəqiqləşdirmək istəyirəm. Yəni delimitasiya və demarkasiya prosesini bu komissiya mı həyata keçirəcək, iki tərəfli komissiya, yoxsa delimitasiya prosesi Rusiyanın vasitəçiliyi ilə, demarkasiya isə komissiyanın müəyyən edəcəyi, komissiyanın aparacağı iş əsasında müəyyən ediləcək. Sizcə bu məsələ hansı formada tənzimlənəcək? Siz bu gün politoloqların məşhur sözüdür. Deyir ki, hansı müqavilə və ya bir razılaşma varsa, onu orada yazılmayanı oxumaq lazımdır, deyilməyəni də eşitmək lazımdır. Yəni, biz hələ təbii ki, yazılanlar və ya deyilənlər arasında əsr real gerçəklikdə nə olacağı barəsində biz xeyli fərqlər olur. O dediyiniz məsələlərə gəlincə ola bilər, amma ki, delimitasiya məsələləri Rusiyanın bu məlum hansısa xəritələrdən bəhs olunur, o xəritələr əsasında aparılır. Demarkasiya məsələsi isə bəli, bu demarkasiya biz yəni işin texniki tərəfidir. Demarkasiya məsələləri isə tərəflərin həmin o komissiyada artıq birbaşa onları birbaşa təması ilə mümkün olsun. Yenə də bütün onlarda görünən odur ki, hər bir halda Rusiya bu prosesdə istənilən adı müdaxilə edir. Aydındır. Yəni, qeyd etdiyiniz kimi artıq Rusiya tərəfindən bu açıqlamalar var idi görüşdən əvvəldə. Yəni, Valdai klubunda açıqlamışdı Rusiya prezidenti ki, artıq bununla bağlı xəritələr də var. Sadəcə olaraq bununla bağlı suallar da var deyə onu dəqiqləşdirmək istədim. Və bir məsələyə də diqqət çəkmək istəyirəm. Yəni, məlum məsələ bəyanatda hansı məsələlər yer alıb, bunu tamaşaçılara da çatdırdıq, biz də artıq tanışıq. Maraqlıdır, bağlı qapılar arxasında sizcə humanitar məsələlər də müzakirə olunub, yoxsa bu məsələ artıq Brüssel görüşünün gündəliyini təşkil edəcək? Məncə, bugün ermənilərin, mən yazılı politoloqlar oxumuşam, onların, məsələn, keçmiş olan təhsilin adı var. O, məsələn, yazıb ki, Brüsseldə əldə olunacaq Ermənistan üçün ən böyük nəticə uzağı 4-5 dənə hərbi əsrin geri qaytarılması olacaq. Ola bilər, yəni, bilirsiniz, bu görüşün bir maraqlı bir xüsusiyyət də var ki, yadıca gəlsəli, məhz bu televiziyada mən dedim ki, Brüssel tamamilə ayrı bir platformadır və orada tərəflər Putinin qarşısında otururkən tamam ayrı bir əhval ruhiyyədə, ora tamamilə ayrı bir atmosferdir və biz orada ayrı Ermənistanı görə bilərik. Soçi görünüşündə
bir növ Brüssel'də tərəflərin bir-birinə deyə biləcəyi məsələlərin demək ki, əksəriyyəti orada göstərildi. Məsələn, iki tərəfli biz deyirdik ki, iki dəfə Azərbaycan, bəlkə də hər hansısa bir vasitəçi olmadan Brüssel'də iki tərəfli şəkildə bir-birinə otura biləcək. Amma sonuç görünüşündə o bənddə salındı, yəni iki tərəfli komissiyanın qurulması kimi. Ola bilər ki, Brüssel'də indi bundan sonra nə cür Brüssel'in əhəmiyyəti qalacaq, onu deyə bilmərəm. Bəli, mənim də fikrimcə Brüssel'də, Brüssel üçün sizin dediyiniz kimi humanitar məsələləri bıraxıblar hər halda. Orada da bir boş nəticə olmaz. Yəni ki, istisna edilmir ki, bu görüşdə də, Soçi görüşündə də, yəni üç tərəfli görüşdə də bu məsələlər, humanitar məsələlər, yəni Azərbaycan tərəfinin də qaldırdığı humanitar məsələlər tərkibində minə xəritələri də yer alır. Düşünürük ki, yəni düşünmək olarmı ki, bu Rusiya tərəfinin vasitəçiliyi, daha doğrusu Rusiyanın vasitəçiliyi keçirilən görüşdə də müzakirə olunsun? Ola bilər, yəni yenə deyirəm, ola bilər, həm də olmaya bilər. Yəni yenə deyirəm, burada əsas şifahi razılaşmaları bu cür anlaşmalarda, özlə bu Dağlıq Qarabağla bağlı məsələdə şifahi razılaşmalar bəzən yazılı razılaşmaların önünə keçir. Bu artıq neçə idi, biz bunu görürük. Məsələ burasındakı, Brüsseldə sizin dediyiniz kimi, bəli, həqiqətən mina xəritələrin verilməsidir, hərbi əsirlərin Ermənistanı israr elədiyi qaytarılmasıdır. Bir sıra, yəni, umumi geopolitik mənada Rusiyanın o qədər də özünə ziyanını hesab etmədiyi, daha çox Qərbin ümidinə bıraxdığı məsələləri Brüsseldə müzakirə edə bilərlər. Əgər, yəni, bir fövqəladə hadisə baş verməsə, bəli, sizin dediyiniz kimi mən də hesab edirəm ki, bu tip məsələlər məhz Brüsseldə müzakirə olunur. Siz qeyd elədiniz, yəni bu Brüssel görüşündə ən azı yəni şərhə əsasən bunu verdiniz. Erməni mətbuatında yayılan şərhə əsasən 4-5 erməni hərbiçisinin, hansı ki daha doğrusu erməni silahlısının qaytarılması məsələsi. Təbii ki, bunun qarşılığında da yəqin ki mina xəritələri verilə bilər və özü də yəni ki bundan əvvəlki olanlar kimi yox, daha dəqiqləşmiş və həqiqətən həqiqəti əks etdirən mina xəritələri. Yadınızdadırsa Paşinyan demişdi ki, mən görüşə hətta dəqiq şəkildə mina xəritələri ilə gələcəm. Ola bilər, yəni Avropanı, bilirsiniz, əgər tərəflər bir şəkildə Avropanın bu vasitəçiliyindədir və Avropa da burada özü üçün müəyyən nəticə almağa çalışacaq. Mina xəritələri, əgər xatırlayırsınızsa, bizdə iki dəfə verilmişdi, əgər bir dəfə Gürcüstan vasitəsi ilə alınmışdı, əgər xatırlayırsınızsa, Gürcüstanın vasitəçiliyi vasitəsi, daha sonra da Rusiyanın vasitəçiliyi ilə yanılmışdı Cəbrayıl tərəfdə. Amma sonra da düzü bu xəritələrin bizim yəni tərəfin yəni təsbitinə görə 25-30% düz çıxmışdı. Bu məsəl Avropanın hər halda Avropada istəyər ki özünün bir oyunçu olaraq mı deyək, özün bir həqiqi nüfuzlu bir vasitəçi olaraq təsbit etdirmək üçün doğrudan tərəflərdə nəsə bir şey əldə etməyə çalışacaq. Bu cəhətdən mən Brüsseldə məhz həm mina xəritələrin hərbi əsirlər məsələsinin müzakirə olunacağını gözləyirəm. Bir də müəyyən də nəticələr alınar yəqin ki. Aydındır. Təşəkkür edirəm sizə Vaqif və minnətdarım fikirlərinizi bizimlə tamaşaçılarla bölüşdüyünüz üçün.